Sabunçu rayon polis idarəsinin cinayət axtarış şöbəsində əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən şəxs saxlanılıb. Belə ki, daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı əvvəllər dəfələrlə cinayət məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Nardaran qəsəbə sakini Ramin Nuriyev tutulub. Onun üzərinə baxış zamanı 1 ədəd Makarov markalı tapanca, 5 ədəd həmin silaha məxsus patron və daraq aşkar olunaraq götürülüb. Əvvəllər məhkumluğum olub. Buraxılandan sonra məndə 10-15 il bundan qabaq Makarov tüplü tapanca var. Tapmışdım Nardaranda dəniz qırağında. Üstümə axtarış baxış zamanı üstümdən Makarov tüplü tapanca çıxıb. 5 dənə də patron. Faktla bağlı Sabunçu rayon polis idarəsinin istintak şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Ramin Nuriyevin digər cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində əməliyyat istintak tədbirləri davam etdirilir.